Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Bugünkü mövzumuz vulkanlardır. Yer qabığı bütöv olmayıb, hərəkətli olan parçalara bölünmüşdür. Bunlar litosfer tavaları adlandırılır. Litosfer tavalarının hərəkəti nəticəsində bəzi ərazilərdə bu tavalar toqquşur, bəzi ərazilərdə isə uzaqlaşma baş verir. Bunları müvafiq olaraq konvergent və divergent sahələr adlandırılır. Bu proseslər nəticəsində müxtəlif təbiət hadisələri formalaşır. Onlardan biri də vulkanlardır. Hələ qədim zamanlardan insanların qorxduğu təbiət hadisələrindən biri də vulkanlar olmuşdur. Vulkan sözü Vulkanos latın dilində qədim Romada od və dəmircilik tanrısının adıdır. Yer in dərin qatlarında yüksək temperatur nəticəsində ərimiş maddələrin səthə çıxması prosesi vulkanizm adlanır. Vulkan ocağı yer səthindən 600-700 kilometrə qədər dərinlikdə mantiyada yerləşir. Burada ərimiş maddə maqma adlandırılır. Maqmanın yer səthinə çıxdığı kanal vulkan boğazı, səthə çıxmış maqma isə lava adlandırılır. Vulkanlar daimi və, və ya dövri sürətlə qızmar qazlar, su buxarı, səxur, qırıntıları, kül, toz, hırda daşlar Lav pillalara püskürür. Magmanın çıxdığı yerdə əmələ gəlmiş çökmə sahələri vulkan krateri adlandırılır. Vulkanın boğazında qalıb soyunmuş bərkimiş maddiyə nek deyilir. Diametri 1.5 kilometrdən çox olan krater kaldera adlandırılır. Kaldera İspan sözü olub böyük qazan mənasını verir. Məsələn, Yaponiyada olan Asu vulkanının kalderasının diametri 20 kilometrə çatır. Vulkanizm prosesləri qitlik tipli yer qabığında baş verərsə, yer səthinə turş tərkibli lava axır, onun nəticəsində sıraq to vulkanlar, misal üçün Kilimanjaro, Vezuvi, Etna və s. yaranır. Okean tipli yer qabığında baş verərsə, əsaslı tərkibli lava axır ki, bunun nəticəsində qalxanvari vulkanlar, misal Etna, Maunuloa və s. yaranır. Vulkanlar fəallığına görə sönmüş və fəaliyyətli olan vulkanlara bölünür. Fəaliyyətli olan vulkanlar püskürməsi tarixi mənbələrdə və insanların yaddaşlarında qalan yaxud hazırda püskürən vulkanlardır. Ən hündür fəaliyyətli olan vulkan Ant Dağlarındakı Büyükalyako 6723 metr hündürlüyə malik olan vulkanıdır. Sönmüş vulkanlar vulkan mənşəli dağın xarici görünüşü və ətrafdakı vulkan çöküntülərinə əsasən fərqləndirilir. Ən hündür sönmüş vulkan da Antaqlardakı Çin varasıdır. Onun hündürlüyü 6310 metridir. Bunu da unutmayaq ki, vulkanlar yerdə həyatın yaranmasında əvəzsiz rola malikdir. Onlardan qorxmaq yox, onlara minnətdar olmalıyıq. Bu qədər əziz dostlar. Növbəti videolarda görüşmək ümidi ilə. Salamat qalın.